Salam dəmir xan necəsiz? Salam, salam Murad bəy, yaxşıyam, siz necəsiz? Çox sağ olun, xoş gəlmisiniz. Çox sağ olun, çox sağ olun ki, dəvət elədiniz. Təşəkkür edirəm ki, vaxt ayırıb gələ bildiniz. İlk sualdan başlamaq istəyirəm. Bu günün ən trend peşələrindən biri olan əcəl koç. Niyə əcəl koçluğu seçmisiniz? Çünki əcəl koç olaraq, birincisi siz dediyiniz kimi trenddir, lakin mən buna görə onu seçməmişəm. Niyə əcəl koç? Çünki əcəl koç olaraq mən bir növ komandalarımla, işlədiyim insanlarla öz təcrübəmi paylaşa bilirəm. Onların güclü tərəflərini araşdırıb onlara müəyyən töhfə verə bilərəm. İnsanları böyüdə bilərəm. Yəni bu mənim üçün ən əsas dəyərdir bu gördüyüm rolda. Əcəl koçun ingilis dilində bir sözdür də, onun hərfi mənası nədir? Bir də ki, insanların anlayıb bileceği bir dilde izah edebilirsiniz ne iş görür. Agile özü çevikliyi deməkdir. Sadəcə biz onu tərcümə etmirik. Çünki çevik deyəndə o yalnız mənasının bir qismini daşıyır əslində özündə. Agile isə daha geniş bir mövzudur. Coach isə bu idmandan götürülən bir termindir. Yəni biz bir növ treynər kimi, müəllim kimi, mentor kimi eyni zamanda bütün bu rolları əhatə edən bir termindir Agile coach. Və biz nə edirik? Agile dəyərlərini, Agile fəlsəfəsini, Agile faydalarını işlədiyimiz təşkilatda insanlarla paylaşırıq, orada onları otuzdururuq, öyrədirik. Yəni bizim əsas rolumuz budur. Bəs hal-hazırda bu sahəyə ölkəmizdə tələb varmı, şirkətlərdə ehtiyac varmı? Var, var və kifayət qədər böyükdür. Çünki həm trenddir, həm bazarın tələbidir. Köhnə qayda ilə artıq hazırki dövriyədə işləmək mümkün deyil, çünki çox çevik dünyada indi biz yaşayırıq, çox çevik vaxtda və müştərilərin tələbləri daima dəyişir. O Baya. sürətə düzgün cavab vermək üçün biz gərək çevik olaq. O da agility, business agility deməkdir. Ona görə bu rol üçün kifayət qədər böyük tələb var. Amma burada bir paradoks yaranır. Tələbat yüksəkdir, Amma bazarda kifayət qədər yetkin kadr yoxdur. Bəli. Və burada hər təşkilat özünə uyğun bir yol seçir. Ya bazarda çalışır maksimum yetkin kadrları tapıb gəlbətmək və ya xo daxildən potensialı yüksək olan insanları öyrədib bu rol üçün böyütmək. Başqa al koçu dövlət qurumlarına və ya daha bürokratik və ya iyerarxik strukturlar tətbiq eləməyə olarmı? Olar. Və hətta mən mən düşünürəm ki, kifayət qədər bu effektiv olacaq. Bəli, 0-dan innovativ startap qurulan təşkilatda bu həmen bir özə verəcəy o effekt. Bəli. Amma böyük siz dediyiniz ya bürokratik və yaxud əməkdaşların sayı böyük olan ə, təşkilatda o effekt bir az müddət tələb edəcək. Amma yenə də verəcək və bizdə hal-hazırda Azərbaycanda bir çox dövlət qurumu, mən sizə deyə bilərəm ki, artıq bunu tətbiq etməyə başlayıb. Orda ya əcil koçlar var, ya scrum masterlar var. Yəni bu agility-ni təbliğ edən insanlar artıq i̇nsanlar. var. Bəs, bu məsələdə bir xətcəs yətdi. Nə zamandan bəri dünyada aktuallaşıb və Azərbaycana gəlib çıxır dünyada agile manifesti imzalanandan sonra 2001-ci ildən sonra artıq agile manifesto imzalanıb və agile coach rolu ilk dəfə səslənib belə deyə bilərik o amerika da olub bizə gəlib mən şəxsən özüm ilk dəfə agile sözünü 2014-2015-də eşitmişəm onun moskvada məsələmə eşitmişəm ilk dəfə sonra yavaş-yavaş azərbaycana gəlib və azərbaycanda bu tələb 20 2019-dan deyə bilərəm ki, bu tələb yaranıb və artıq Bu rollar yaranmağa başlayır. Bu pandemiyadan sonra daha çox bunun ehtiyacını hiss elədiyini görürəm. Bəli, görə... pandemiya onu ə, dərhal, yəni bir triger olub, bir katalizator olub. Çünki biz gördük ki, insanlar fərqli mühitdə çalışmalıdır. Ə, çox sürətli qərar verməlidilər, çox sürətli çeviklik ə, olmalıdır və bunun üçün bəli, düşündülər ki, nə edəyək? Agility-yə keçək, Agile Transformation. Agile Transformation-ı kim təbliğ edəcək? Agile coachlar grammasterlar. Orada bəli. da bir boşluq yarandı da. Onlar ehtiyacı duydular, amma ortada kadr yox idi. Ortada kadr yox idi. Hələ də çox deyil. Hələ də Hələ çox də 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 azdır. Bəs o boşluğu necə quta tamamlaya bilərlər? Bax, belə bir boşluq var. Böyük şirkətlər acəl koç axtarır, amma yetkin axtarırlar yüksək məqamla. Amma junior gələn acəl koçların təcrübə keçə biləcəkləri kiçik və orta sahibkarlığı yoxdur. Bəli. Və Bə bu boşluğu bu adamlar juniordan seniora keçmək üçün olan təcrübə ehtiyacını harda tamamlaya biləcəklər? Təlimlərlə. Ancaq təlimlər. özümüz böyütməliyik. Yəni ə, yenə dediyim kimi bəzi təşkilatlar ilkin etaplarda nə ediblər? Ekspatları dəvət ediblər. Də Rusiyadan, Türkiyədən, ə, Avropadan, hətta Ukraynadan, çünki orda daha tez bu başlandı. Amma onlar həm daimi burda qalmırlar, həm kifayət qədər bahalı olurlar. Ona görə onları dəvət edirlər. Onlar burda daxildə öz yerli kadrlarımızı yetişdirirlər, sonra gedirlər, amma yerli kadrlar burda qalır və yenə də o, o onu davam edirlər. Başa düşdüm. Bəs əcazocum, bu gün dünyada ixtisas kimi tədrisatı var ali təhsil məscəllərində, yoxsa hələ o, formalaşmayıb? Yox yoxdur. Ali təhsil təbii ki, bu rol üçün lazımdır, amma mütləq deyil ki, bu acel coach kimi. Çünki e, dediyim kimi, belə fakültələr hələ ki yoxdur. Hmm. Amma təcrübə proqramlar var, təhsil proqramlar var və daha çox məsələn, project management tərəfində leadership, sonra hansı, hətta HR məsələm istiqamətində təhsil alıb alan insanlar sonra acel coach kimi böyüyə bilərlər. Marketoloqlar ola bilərsiz. Marketologlar mm, ola bilər. Mən keçə bilərəm. Uşaqlar da keçmək istəyir. Keçə bilərsiniz. Çünki mənim fikrimcə aktualdır, gələcək yönümlü peşədir və gələcək növbəti 10 ildə ən böyük yüksəlmə trendinə sahib ola biləcək peşə sahələrindən biridir. Siz necə düşünürsüz? Düşünmürəm ki, çox orda bu inanılmaz yüksəlmə trendi olacaq. Amma yenə də, çünki müəyyən müddətdən sonra bazarda bu necə deyim, bazar doyacaq bu rollan. Əgər həqiqətən peşəkar əcəl coachdursa, böyük təşkilata, hətta böyük təşkilatlarda belə 5-6 nəfər əcəl coach yetərlidir. Ona görə bizdə bazar o qədər böyük deyil ki, inanılmaz çox agile coach yetişdirək. Agile metodologiya, bu agile qaydalar və onlar daima dəyişəndir. Yəni bu gün agile üçün tələb var. Sabah başqa bir nəsə hibrid yanaşma yaranıla bilər. Çünki tələblər dəyişir, texnologiyalar dəyişir, Bazı biz bilmirik yam. və ona görə əm, biz özümüz də daima öyrənməliyik, oxumalıyıq. Özümüzdə Bəli, yəni sadəcə bu gün oxudum, agile coach oldum belə də davam edəcəm yox biz daima daima öyrənməliyik. Narazyam. No, ya yani, mən sözü hər gələn peşə sahibinə sual verirəm ki sənin fikrincə süni intellekt səni peşəvî sıradan çıxaracaq, çıxarmayacaq? Bəs sizin fikrinizcə, cəll koçu süni intellekt sıradan çıxara bilər? Hələ ki növbəti bu ümumi. Hələ ki periyotu. yox. Evet, Bildiniz niyə? Çünki biz birbaşa insanlarla çalışırıq və məsələn komandaların motivasiyası bizim effektivliyimizi ölçən meyarlardan biridir. İnsanlarla yenə də insan işləməlidir, insan faktoru olmalıdır. Yəni süni intellekt bəzi şeylərdə bizə dəstək ola bilər. Müəyyən qaydaları qoymaq, prinsipləri qoymaq, amma yenə də birə-bir insanla işləmək, coach lazımdır. Yəni canlı insanlarda. Coach tərəf və... olduğuna görə süni intellekt çox bazaracağını düşünmürəm. Yox. Baş belə bir sual verməyəm. Agile coachun neçə faizə alətlərlə, yəni toollarla işləməkdir, neçə faizi kommunikasiyadır, yəni coach üzərinə qurulub. Mən digərdim ki, 70-30-a. 70 daha çox kommunikasiya, ondan sonra toollar. Çünki biz hətta Agile manifestoda belə bir sloqan var ki, people and interaction over processes and tools. Çünki toollar məhdud olur və bir təşkilatda və hətta məsələn 10 komanda olsun səndə 20 komanda olsun, sən çoxlu tullardan, alətlərdən istifadə etməyəcəksən. Müəyyən effektiv tulları seçəcəksən, bir müddət onlarla gedəcəksən. Lakin maraqlı tərəflər, insanlar, stakeholderlar, bunlar hamısı kommunikasiya tələb edir və kommunikasiya nə qədər yüksəkdir, nə qədər effektivdir, o qədər komandaların da effektivliyini artırır. Ona görə mən məsəl gün arzında hərdəm o qədər danışıram ki, hamı ilə fərq təsirli Sonra artık akşam eve gelende deyirəm ki, mənim xayiş edirəm, danışdırmayın. <laughs> <laughs> <Ben gülüyor> Mən de danışa bilmirəm, so limit bitim. <laughs> Biz ben çok de, danışırıq. Hedsiz derecede. Mən dün önleri adi 5 tane izlasa girmişdim. Akşam da tədbir. Saat 10'da eve gelene dedim ki, bugün söz istifadə limitimi bitirmişəm. <laughs> Benden kommunikasiyaya girmeyeyim. Eynen. <laughs> <laughs> Eynən, Bəs bu günləri əcar köçün gəlirliyən səviyyədədir, Nəmləxan. Yaxşıdır. Mən sizə deyə bilərəm ki, hətta məsələn, başlanğıc əmək haqqı da müqayisəli yaxşıdır. Digər peşələrlə müqayisə Razim. etsək, burada nisbətən daha yüksək maaşla başlamaq olar. Lakin təbii ki, burada da müəyyən limit var. Yəni bu limitsiz artım burada gözlənilmir. Baş son bir sual vermək istəyirəm təhsil yönümlüyünə. Sizin fikrinizcə universiteti bitirən bir tələbə gənç yaşlarında birbaşa əccal köçə keçməlidir yoxsa müəyyən səviyyədə gedib bir proyekt menecerdə və ya marketinqdə və ya elsardə təcrübə keçib sonra əccalə keçməyə onun üçün daha uğurlu olar? Siz mənim ən yaralı yerimə toxundunuz bu sualla. Mən hər zaman bunu vurğulayıram. Həmkarlarımla danışanda, işdə danışanda ki, junior, təzə universiteti bitirən insan nə qədər də ağıllı, nə qədər yüksək GPA ilə universiteti bitsə belə, acəl coach çalışmamalıdır. Çünki acəl coach bir növ rol modeldir komanda üçün. Və komandada fərqli yaşda insanlar var, fərqli təcrübəli insanlar var. İnsanlar var ki 10 ildir, 15 ildir təşkilatda çalışır və ə, bu yeni ə, tələbə gəlib komandaya hansı töhfə verə bilər? Okay, onda o passion ola bilər, maraq ola bilər. Biz onu fasilitator kimi götürə bilərik. Əcail fasilitator. Kim müəyyən rəng qatsın, bu yeni cəvan enerji qatsın komandaya. Bu gücü Bəli. Və mən ə, təəssüf ki, bu tendensiyanı görürəm ki, hərdən bu bilməm kadr çatışmazlığı ilə bağlıdır və ya xo bu sürətli rolu, pul qazanmaq istəmək. Sürətli pul qazanmaq və ya xo bu rolu tam dərk etməyən, bəlkə hərdən görürəm ki, təşkilatlar bu 20-22 yaşında uşaqları cəlb edirlər, acəl coach adını qoyurlar, sonra da sual yaranır ki, biz acəl coach nə dəyər qatdı? qatmayacaq <laughs> bu bu yaşda təbii ki qatmayacaq Yaşın önəminə əlavə o yaşın dövründə qazandığı təcrübə. Təcrübə, təbii ki, sadəcə bəli, göy qo, sadəcə gocalmaqla deyil. Yəni bu arada siz dediyiniz kimi, məsələn, proyekt menecer kimi çalışan insandır, deyim ki, HR-da çalışan insan, hansısa ə, həyat və peşəkar təcrübəni yığan insan sad sabah komandaya də töfə qata bilər. Bu günləri mənim qarışdırdığım kimi inanıram ki, bir çox insan qarışdırır. Agile coach nədir? Scrum master nədir? dir və bunların fərqləri nələrdir? Bu da çox yaxşı məsələyə toxundunuz. Çünki həqiqətən, hətta məsələn, hərdən peşəkar HR mütəxəssisləri mənə o sualı verir və deyirlər ki, bizə tövsiyə elə, bizə bu gün Scrum Master lazımdır, yoxsa Agile Coach? Bu rollar oxşar olsa belə, onun müəyyən fərqlər var. Scrum Master adı da üstündə Scrum çərçivəsində işləyir. Bu rol Scrum Guide-dan əmələ gəlib. Scrum Agile Umbrella altında sadəcə bir çərçivədir. Ona görə oradan Scrum Master rolu gəlib və Scrum Masterlar komanda ilə çalışırlar. Komandanın bir parçası olurlar. Yəni onlar komanda üzvüdürlər. Və komandada Scrum dəyərləri, Scrum qaydaları, Scrum event fasilitatoru kimi fəaliyyət göstərirlər. Agile coach isə daha çox komanda səviyyəsində yox, bir neçə komanda və yaxud təşkilat səviyyəsində çalışırlar. Lidership ilə çalışırlar, kommunikasiya artırırlar və onlar artıq bir çərçivə ilə Scrum və yaxud Kanban və yaxud Safe ilə məhdudlaşmırlar. Hı -hı. Onlar daha çox əksinə analiz edib hansı bu komanda üçün, bu məhsul üçün hansı çərçivə daha düzgün olar, onu tətbiq edə bilirlər. Çünki mən həmişə deyirəm ki, Agile Scrum-dan böyükdür. Yəni hər şeyi Scrum-a çevirmək biz əcəl demək deyil. Əla məhsul var ki, orada Scrum çalışmayacaq, Kanban çalışacaq. Scrumban çalışacaq. Bir də ki, əgər ə, təşkilat artıq böyük miqyaslı agile transformasiyasını strategiyə kimi seçibsə, onlara agile coach mütləq lazımdır. Çünki hər struktur bölmədə ola bilər ki, fərqli şəkildə bu agile əcəl, agility tətbiq olunacaq. Ona görə belə deyək, Scrum Scrum komandaların bir parçası, onların Scrum Master-idir. Agile coach isə təşk kilati səviyyəsində əcəl dəyərlərini ötürən və tətbiq edən təbliğ edən bir şəxsdir. Bəs bunları öyrənmək üçün hansı təlimlər varmı? Yerli var. və beynəlxalq təlimlər hansları tövsiyə edirsən? Var və kifayət qədər çoxdur. Bir də deyim ki, hər büdcəyə uyğun var. Məsələn, Udemy-də 10-15 dollardan başlayıb böyük professional təşkilatlar ə, PMI kimi, Scrum.org, Scrum Alliance Bunların təşkil etdiyi təlimlərə qədər, yəni çoxdur. Onlayn da var, oflayn da var. Bizim yerli mentorlar təşkil, tərəfindən təşkil olunan təlimlər var. Burdakı bəzi, Azərbaycanda bəzi ə, akademiyalar tərəfindən təşkil olunan çoxdur. Həqiqətən. Yəni kim öyrənmək istəyir? O tapar. o tapar. O tapar. Bəs Agile-in beynəhaq bir dərəcələndirməsi varmı ki, o sertifikatı alanda sənin bilik və bacarıqların tanınsın, təsdiqlənsin? Hansı alımsan? Bu dediyim məsələn PMI tərəfindən ə, təşkil olunan orada var. Ə, Disciplined Agile və Disciplined Senior Scrum Master, ə, PMI ACP bu onların 3 dənə ən tanınmış sertifikatlardır. Scrum.org tərəfindən təşkil olunur. PSM, Professional Scrum Master, Professional Scrum Product Owner, sonra var PAL, Professional Agile Leadership. Yəni hə, çoxdur. çoxdur. Scrum Alliance tərəfindən də var. Yəni və çox bu, yə bu SAFe, SAFe Agileist var. Um, ən çox hörmət qoyulanı hansıdır? Ən, ən çox hörmət. Bizə hörmət. Respectful. Mən onları belə düzməzdim əslində bu reytinqa görə, amma ən tanınan və əslində bununla da başlamaq olar. Çünki orada dərəcələr var və bəzi sertifikatları almaq üçün müəyyən prerekvizitlər var tələblər var ki, məsələn, bu qədər iş təcrübən olmalıdır, bu qədər bir əvvəlki məsələn, sertifikatların olmalıdır. Ona görə onlar kifayət qədər prestijli, amma o qədər də populyar değillər. Amma hardan başlaya bilərək, bu PMPSM1 Scrumorg tərəfindən və yaxud PMI ACP PMI tərəfindən. Bunlar ən ə, belə başlanğıc üçün və eyni zamanda da ən populyardır bünövrə yaratmaq üçün. Bünövrə edir. yaratmaq üçün bəli, siz yaxşı dediniz. Mess onlar ə, yaxşı. Kifayət kifayət Bəs Agile bu alət tərəfinə अलावा kommunikasiya tərəfi də var, coach tərəfi də var. Yaxşı bir Agile coach olmaq üçün hansı soft skillləri özünün inkişaf etdirməlisən sizin fikrinizdə? Empatiya insanlara qarşı. Hər cür empatiya özüdə. Çünki biz Agile coach kimi hansısa bir təşkilata gələndə orada transformasiyanı başlayırıq. Bu konfort zonadan çıxmaqdır. Və insan özü özünə görə ə, kifayət qədər konservativ bir varlıqdır Əli. və ona görə hərdən bu konfort zonadan çıxmaq onlar üçün rahat deyil. Biz buna empatiya ilə yanaşmalıyıq. Biz insanları başa düşməliyik ki, müəyyən dəyişikliklər vaxt tələb edir. Sonra konflikt menecment, yəni münaqişəni idarə etmə bacarığı. Çünki komandada münaqişə ola bilər, konflikt ola bilər. Olacaqdır. A, olacaq da. A, hətta ən yaxşı, ən yetkin komandada, ailədə də olur, yəni dostlar arasında da olur, təbii ki, həmkarlar arasında da olur və bu münaqişəni gizlətmək lazım deyil. Onu həll etmək lazımdır bunu da həll etmə bacarığı olmalıdır. İnsanları dinləmək bacarığı. Biz hərdən insanları cavab vermək üçün dinliyirik. <laughs> Və gözləyirik ki, bu qarşımızdakı insan sözünü bitirsin, biz başlayaq. Amma, aktiv dinləmə bacarığı. Aktiv dinləmə bacarığı olmalıdır. Dinləmək üçün, eşitmək üçün dinləmək. Bunlar olmalıdır. Çox ciddi məsələdir. Məsəl üçün mənim özüm bir кейs deyə bilərəm ki, bu İmin aktiv dinləmə ilə bağlı əvvəl bacarmırdım. Sonradan imini bunun üçün ayrıca bir soft skill hmm. kursu götürdüm. Video platformada girirsiz. O danışır, sən dinləməlisən, gözləməlisən, gözləməlisən. Əgər tez cavab verdiyin an yanlış elə bilək o qısa fikrinin əsasına cavab verdiyin üçün səçir şey ki səhv cavab verdin. Gözləməlisən. Hələ gözləməli idin. A, nə maraqlı. Hə, çox maraqlı belə bir, bir şey tapmışdım. Oylə bir ki hardasa bir 15 dəqiqənin sonuna qədər dözə bildinsən, misal üçün deyirəm dəqiqəni, son nəticədə fikir bildirəndə əsaslı fikir versən, çünki hamısını dinləmiş olursan. Amma başını və analiz etmiş analiz olursan. Bəli. Misal üçün biz amma bu günləri bir söz deyil, gözləmərik ki, fikri tamamlasın və ya əsaslandırsın. Sıraz həmişə həmən nə isə deyirik, bir arqument gətiririk. Bəli. Bunzardan keçəyik. Bəs sizin Lütfen. özünüz bu yumşaq bacarıqlarınızı inkişaf etdirmək üçün nələrdən faydalanırsınız? Nələr edirsiniz? Və belə deyirlər. Həm həyat təcrübəsi, mənim ümumiyyətlə 20 il ə, iş təcrübəm var. Bəli. Fərçənin yaxın gedər Nəminə xanım tədrisi. Bəli, və mən hə ömr boyu həm ə, müştərilərlə işləmişəm. Ə, müştərilərlə işləmək bu artıq ə, səndə müəyyən bu bacarıqları ə, yaradır. Bəli həm insanlarla işləmişəm, həm layihələrdə işləmişəm. Fərqli komandalarda, fərqli mühitlərdə, yəni müəyyən təcrübə burdan gəldi həyatdan. Və siz dediyiniz kimi müəyyən treyninglər, təlimlər onlara da qoşulmuşam, mentorlara qulaq asmışam, həmkarlarımı izləmişəm, görmüşəm ki, kimdə bu bacarıq yüksəkdir. Mən nəyi daha yaxşı edə bilərəm özümə sual verib Bunu çalışmışım, bugünleri acayip koçun bir kariyere yolu var mı? Yani acar koç oldum okey, da oldum ama müəyyən bir yerden sonra insan değişim istiyor veya artım istiyor. Bunun nöbeti kariyere yolu nedir? Acar koç yeni peşe olduğuna göre hmm. yeni rol, biz hatta ona peşe yok rol diyerek ben... onun bir başa degik kariyere yolu yoktu, inkişaf okay. yolu yoktu. Ama... Hara gedə biləcək Agile coach? Agile coach enterprise agile coach ola bilər. Yəni artıq təşkilatın top lead, top menecmenti ilə çalışan adam, yəni liderləri yetişdirən enterprise agile coach roludur. Konsultant ola bilər. Məncə ona daha yaxındır. Biznes konsultant ola bilər, agile konsultant ola bilər, həm özü şəxs kimi, həm də hansız Məsələn, Big 4 kimi təşkilatlarda konsultan çalışıb. Chief advisor ola bilər. Advisor ola bilər, çox, təbii ki. Çox gözəl advisor ola bilər, çünki kommunikasiya skillləri və altdan komandanın içindən gəlibdir. Məncə və təşkilatda çalışıbsa bütün prosesləri Proses. dərindən bilir, insanları tanıyır. Çox rahat, bəli. Çox yaxşı. Bəli, prosesə feedback bilər. verə bilər, kritik eləyə bilər orada məncə. Project manager kimi də, portfolio manager kimi də davam edə bilər, yəni Məni də deyil ki, üfü, belə deyə bilmər, şaquli bu karyerada artım, artım olsun. Tam razıyam bu məsələdə. Yani. Bəs bu günləri Azərbaycanda ortaqlama 77-80% sahibkar işə götürən kiçik və orta sahibkarlıqdır. Yəni mikro vəziyyətdədirlər ədiyə koçun mikro subyektlərdən mikro obyektlərdə deyək, nədim biznesdə deyək. Hər hansı bir təsir amili varmı onlara necə dəstək ola bilərmi? Dəstək ola bilər. Onların çevikliyini artdıra bilər. Amma orada məsəl üçün işçi sayı çox azdır. 3-4 nəfər. Ona dətlə... görə onlara yəni əcəl koç onların ştatında mütləq olmaya bilər. Geçin. Çünki bu onlara əlavə xərc yarada biləcək Be. və o xərcin qar qarşısında bu təfə az olacaq. Ona görə onlar bu konsultantlardan istifadə edə bilər. Bir növ əczaı konsultant kimi gəlir. Bəli, gəlir, analiz edir, baxır proseslərə, baxır insanlara. Ondan sonra müəyyən müddətdən sonra gəlir konsultant kimi, onlara rekomendasiya verir. Bir yol xəritəsini çəkir, strategiyasını çəkir və onun sonra izləyə bilər, dəstəkçi kimi belə. Bəs sizin öz özünüzün konsultasiya elədiyiniz olubmu direktor, layihə və ya sahibkarlıqlarda? Yox hələ ki onun. Hələ ki. Uzun sürmürsən yoxsa hələ ki aktual görsənmir bu? Hələ ki belə əslində müraciət almamışam. Təzəcə bizim qonağımız vardı, Cavidəm. O mentorluq eləyirdi bizneslərə. O deyirdi ki, mentor olmaq üçün hər sahənin özünün eksperti olmalısan da. Yəni sən marketing üzrə mentor ola bilərsən və ya sales, coach, agile coach hansı sahə üzrə? Ancaq Gəlib komanda daxilində komanda idarəetmə üzrə mentorluq eləyəcək, yoxsa proses üzrə mentor Proses üzrə də ola bilər, bəli. Məni çağırırlar, amma daha çox siz dediyiniz kimi mentor kimi. Məsələn, yüksəliş layihəsində və yaxud digər layihələrdə olub, amma artıq Gəlib təşkilatda hansısa prosesləri dəyişib yol xəritəsini çəkmək yox, belə hələ ki Müdir elə bundan sonralar. Okei, son bir sualım var. Bu günləri Agile coach kifayət qədər trenddədir dedik və aktualdır dedik. Bəs bunun növbəti mərhələsini siz nə gözləyirsiniz Azərbaycan da reallıq olaraq? Yəni bu gün bizi izləyən kənslər var. Sualımı belə toplayım. Kənslər bu videonu izləyəcəklər, hardasa Agile ilə maraqlı olacaqlar və girib əməyəklərinə baxanda bir az da maraqlı olacaqlar. Biz də keçək ora deyəcəklər. Trenddi mən də gedim Agile coach olum. Amma o İki giriş yanı var, iki sektora yeni peşəyə keçəndə müəyyən çətinliklər var. Hansı ki, o qrafdan baxan görmür, amma siz bilirsiniz ki, çətinliklər var. Onlar üçün nə məsləhətlər verə bilərsiniz? Hansı tövsiyələri verə bilərsiniz ki, bu keçid prosedurunun çətinliyini onlar bir az azaltsınlar? Daha yumşaq keçsinlər. Mən tövsiyə edərdim ki, onlar oxusunlar öz üzərində çalışsınlar, o dediyim treyninglər, sertifikatları alsınlar və həmen tələsməsinlər ki, məsələn məndə 2-3 aya nəsa alınmayıbsa, deməli alınmayacaq, artıq tələb yoxdur və sair, yox. Bir yerdən başlamaq lazımdır. Mən onu mənim məsələm öz şəxsi tələbələrim çox olur bu acəl istiqamətdə və mən onlara deyirəm ki, bir yerdən başlamaq lazımdır. Proyektə başla. PM, Project PM, a, PM assistant belə başla. Çünki bu təcrübə o qədər dəyərlidir ki, onu heç bir təhlim ödəyə bilməz. Ona görə bir yerdən başla. Özünü sına, özünü tanı. Bir bax sənə bu dordan mı maraqlıdır, yoxsa bu sadəcə trenddir? Hə. Mən düşünürəm ki, baxmayaraq hansı işdə bir çalışırıq, hansı roldayaq, biz o rolu sevməsək, özümüz ona inanmasaq, orada effektiv olmayacağıq. Razıyam. Ona görə özünü tanı, bax, yoxla, sına. Düşünürəm ki bir də bir sahəyə girəndə bir də görürsən ki o sahənin içərisindəki başqa bir qol sənə daha çox maraqlıdır və keçirsən o tərəfə. O da ola bilər. Bəlkə də sizin dediyiniz kimi PM-ə başlayacaq, PM ona daha maraqlı olacaq elə orada. O lazım. da ola bilər. Və mən məsələn deyirəm ki bu mütləq deyil ki hər yerdə əcəil olsun. O qədər sahə var ki hələ də orada bu ənənəvi ə, yanaşma effektivdir və hələ uzun müddətdə effektiv çalışacaq. Bəli. Mətləq deyil ki, yəni ə, mən istəmirəm ki, agility trend üçün, yəni hamma da var, biz də edək. <laughs> Məsələn, bu təşkilat X təşkilat edibsə, Y təşkilat deyə eləməlidir. Qonşuya bu olmamalıdır. Bəli, bə, qonşuya baxıb eləmək düzgün deyil. Ona görə ə, hər gəncə mən tövsiyə edərəm ki, qorxmayın, yoxlayın, özünüzü sınayın. Davam eləyin. Davam eləyin. Okay. Bəs Nərminə xanımın nə xəyalı nədir? Öz həyatı, karyerası ilə bağlı. Yəqin ki, həyat mənim ancaq xəyallardır. Mənim xəyalım, xəyalım var, deyil. amma daha çox öz karyeramla bağlı deyil. Çünki mən düşünürəm ki, mən hardasa öz karyeramda artıq deyə bilərəm ki, xəyalıma çatmışam. Həqiqətən çox sevdiyim bir yerdəyəm və sevdiyim roldayam. Amma mənim xəyalım odur ki, bizdə, bizim ölkədə beyin axını azalsın. Çünki O qədər ağıllı, o qədər tə, yəni bu istedadlı uşaqlar gedib oxuyub və qayıtmırlar. Mənim xəyalım odur ki, onlar getsinlər, oxusunlar, xarici təcrübə, təhsil alsınlar, amma yenə də düşünsünlər ki, onu bura qayıdıb necə tətbiq edə bilərlər, yəni ölkəmizə dəyər verə bilərlər. Bu mənim xəyalımdır. İnşallah. Mən də bunun üçün çox çalışanlardanam. Hətta biz Süleyman Axarzi təəssüf fondunda çıxış edəndə də ki, son fikrimiz belə oldu ki, gedin, öyrənin, amma öyrəndiklərinizi gəlin burada tətbiq eləyin ki, bəli. bir gün o getdiyimiz ölkələr kimi biz də ola bilək. Bəli. Təbii ki, bunun üçün bunu eləmək lazımdır, bəli, e. yoxsa. Bəs növbəti hədəfiniz nədir? Yəni növbəti gəzinizdə layihələriniz var, eləmək istədiyiniz, yəni işlədiyiniz yerin əlaqədar olduq şəxs olaraq. Nəsə planlaşırırsınızmı şəxs olaraq? Şəxs olaraq o bayaq toxunduğu mövzu ə, ki mən bir gün özümün konsultanı kimi görmək istəyərdim. Bunca addımlar atırsınızmı yoxsa hələ? Ə, bunun Vaxt üçün edəkdir. yox, bunun üçün həm <laughs> vaxtım yoxdur o siz çox doğru dediniz. Bunun üçün hələ ki mən nə edirəm? Özümü təkmilləşdirirəm, təcrübə qazanıram, təcrübə toplayıram. Sosial mediada aktivlik nə tərzdə? Bloqunuz? Bəli, mənim bloqum var və sırf əcəillə bağlı idi. Ona həsr etmişəm. Çalışıram orada maksimum aktiv olum. Amma bu mənim bloqum daha çox yeni mən ona daha çox təhsil bloğu kimi baxıram <laughs> və mən ə, inanıram ki bu blok ə məni izləyənlərə məsələn əgər kimsə əcə ilə maraqlanır faydalı ola bilər kiminsə bəlkə həyatını dəyişə bilər həqiqətən o qədər adamın həyatını artıq bu gün dəyişmişəm Dəyişir. ki ə, və bu mənə ən böyük əslində ə, sevgi motivasiyadır bəli təşəkkür edirəm bu davamlı olsun inşallah son sualım burdan bizi izləyən gənclərə verəcəyiniz əsas 3 və ya 4 dənə tövsiyə nə olardı Birincisi, deyərdim ki, özünüzü inkişaf etdirin və o inkişafı heç vaq dayandırmayın. İkincisi, bayaq dediyim kimi, nə isə dəyişməkdən qorxmayın. Əgər bir yerdəsiniz və o yer sizi qane etmir, mənim üçün gecdir, artıq gecdir, heç vaq düşünməyin, dəyişin. Və mən hər zaman düşünürəm ki, nə isə sınayıb səf edib qayıtmaq daha yaxşıdır nəyəinki heç vaxt heç cəhd etməmək. As. Çünki bir müddətdən sonra o düşüncələr gələcək bizə ki, mən onu etsəydim nə Hı. olardı? Düzdür. Amma biz onu sınasaq, ən azından uğursuz olsa belə, fail fast, learn fast di. Bu, bu da əcəldə bir sloqandır və axırıncı nə deyə bilərdim? Heç nədən qorxmayın. Təşəkkür edirəm. Vaktinizi keşke Teşekkür ederim. Çok sağ olun. <laughs>